Gözü üstə, onları başında görüm. Hə. Bu Oqtay yoxdur. Hansı? Baş həkimin. Hə. Nə deyirəm? Qulaq as. Hı. Onun işinə baxmaq lazımdır. Oh, elə eləyək ki, o burada rədd olub getsin. Ölüyürdü. Oy canımsan Ha. mənim. Özün bilirsən ki, Ha. Şərəbalı ən yaxşı həkimləri sənin üçün mən təşkil eləmişəm. Ən yaxşı iynələr, ən yaxşı masajlar yalnız sənin üçündür. Canımsan. Ha. Özün bilirsən də, əl əli yuyar, əl də Mənə hansı həkimə yazırsan? Doktor Baxmazov. Kimə? Hada sən məni frayer hesab edirsən? Frayer niyə? Məni yazırsan Ruslan Həsənzadəyə. Axı növbə Baxmazovundur. Mən Baxmazov adında həkim tanımıram. Özü də səni bura kim qoyub? Ağzından da süd iyi gəlir. Ah, bu nə? Kim olacaq? Qlavraçın qardaşı olsun.